Online təhsil möhtəşəm bir şeydir. Ümumiyyətlə, bir işi online görüb istədiyi nəticəni ala biləndə, o işi canlı görməyin gərəksiz olduğunu anlayırsan. Online görülə bilən işi online görməyi öyrənmək, 21-ci əsrdə atıla biləcək ən gözəl addım deyilsə də, ən azından ilk beşlikdədir. İlk başlarda öyrəşmədiyin üçün sənə doğma gəlməyə bilər. Ancaq öyrəşdikdən sonra bir də canlı modelə qayıtmaq istəmirsən. Bunu son 4 ilin online təhsil təcrübəsindən yola çıxaraq deyirəm. Bu karantin olan ondan kimi bütün İngilizce öğrenmek isteyen talebelerin beyinlerini bu epizodun başlığındaki sual meşgul etmeye başladı köy müəllim. Onlar İngilizce seçmek istiyorum ama bilmiyorum neyim, nelere dikkat etmeliyim? Sual dikkatini çektiyse demek ki İngiliz dilini online öğrenmeye karar vermişsin veya vermeydesin. Ancak necə, kimden ders alacağım barisinde kararsızsın. Bu epizodda seni İngiliz dilinin öğrenilmesinde en sık yaranan talebelerin her biri üzrə hansı mənbədən veya kimdən dərs alacağım mövzusunda diqqət etməli olduğun şeylər barəsində məlumatlandıracağım və nəzərə almalı olduğun bəzi ümumi məqamlardan bəhs edəcəm. Bilirəm, biraz uzun bir cümlə oldu. Əmiyyətlə, boş ver o cümləni. Demək istədiyim budur ki, DJ-lərin biləndən sonra sənə lazım olan ingilis dil dərsini asanlıqla seçə biləcəksən. Əgər hazırsansa diqqət etməli olduğun şeyləri saymağa, başlayıq. Dərs almazdan öncə bu sualın cavabını konkretləşdir. Mənim bu online dərslərdən gözləntim, əldə etmək istədiyim nəticə nədir? Niyə bu sualın bu qədər önəmli olduğunu izah edeyim? Niyə mən məhz birinci bunu əlavə etdim bura, siyahıya? Çünki ingilis dilini öyrənmək istəyirəm cümləsi bir mənalı bir cümlə deyil. Bax, qrammatik öyrənmək istəyəndə, danışmaq öyrənmək istəyəndə, sonra cavab sayı söyləsin, dinləmə öyrənmək istəyəndə, hətta lüğətini gücləndirmək istəyən belə bu cümləni işlədir. Gəl tap ki, kim nə istəyir? Əvvəlcə müəyyənləşdir, sənə tam olaraq nə lazımdır, yəni bu dərslərdən, hansını ki sən seçmək üzrəsən ya da seçməyi planlayırsan deyək, gözləntilərin, gözlədiyin nəticə nədir? IELTS, TOEFL-a, yoxsa digər adlı bir sertifikata hazırlaşmaq istəyirsən, ya sadəcə TEQDK-ın qəbul imtihanına hazırlaşmaq istəyirsən, həm kefin qrammatika gücləndirmək istəyə bilər bəlkə, dinləmə qabiliyyəti, danışığını gücləndirmək istəyirsən, təyin et, nədirsə o, onu təyin et. Dəqiq bil ki, sənə bu lazımdır. Bunu tam dəqiqləşdirəndən sonra artıq sən dərslərin siyasına bax. Əgər gözətlədiyin dərs sənə istədiyin nəticəni verəcəksə, deməli o dərsi almaq olar. Və məsələn, deyək ki, ingilisində ana dilində olduğu kimi səlis danışmaq istəyirsən. Məqsəd budur. Super. Gözəl məqsəddir. Və istəyirsən ki, Michael olsun, George olsun, nə bilim, Robert olsun, baxsın nitqi və heyran olsun. Desin ki, ki, mən ingilisəm, mən belə danışa bilmirəm. Məqsədini təyin eləmişsən, super. İndi baxırsan araşdırdığın dərsə. Əgər o sənə simple belə gəldi, compound belə getdi, compound complex belə getdi, nə bilim, dependent clause, independent clause kimi şeylər öyrədib, yəni bu cür qrammatik adlarla beyni doldurursa, unut sən, yəni sən istanışmağı unut. Bu metodla sən oraya heç vaxt çata bilməyəcəksən. Çünki bu cür qrammatik biliklər sənə səli istanışmağa mani olur. Necəsini sənə indi izah edeyim, bax. Sən qrammatik üzərindən öyrənmişsən ingilisini qəşəng və bu qrammatik biliklərdən istifadə edərək ingilisini sənə danışmaq istəyirsən. Nə baş verir beynində? Beynin eyni vaxtda iki zehni işə məruz qalır. 1. Həmin qrammatikadan istifadə edib cümlələri qurmalı olursan. 2. Fikrini ifadə etməyə fokuslanırsan. Va deyək ki, George sənin qabağındadır və səndən cümlələr gözləyir. Nitq gözləyir, adam səndən bir izaha gözləyir bəlkə. Və sən fikrivi ifadə etməyə fokuslanmaq yerinə beynində fikirləşirsən ki, birinci subject gəlir, yoxsa predicate. Yoxsa tərsi nə idi? Pəh, tavuq mu, yumurta mı? Bir iki dən belə qəşən cümlə qurandan sonra beynin o qədər yüklənir ki, adam azıca qalır adın yadından çıxarsın. Uzun sözün qısası, əgər ingilisində ana dilində kimi səlis və sərbəst danışmaq istəyirsənsə, dili sənə qrammatik üzərindən deyil, cümlə strukturları üzərindən öyrədən bir onlayn dərs seçməyə çalış. Çalış tam zaman və məkan sərbəsi verən bir dərs seçəsən. Yəni, çalış elə bir dərs seç ki, ürəyin istədiyi vaxtda, istədiyin yerdən dərsləri verə biləsən. Nə ola bilər də insanı qaldı? Məsələn, bugün saat 4-də dostun səni bir yerə çağırıb. Xeyir işi var. Amma sənin saat 4 tamamda dərsin var idi. Məcbur sən həmin dərsi keçirəsən saat 9-a. Amma əgər sən sənə zaman, məkan sərbəsi verməyən, yəni səndən konkret bir saatda, konkret bir yerdə olmağı tələb edən bir dərs almışsansa, bu dəyişimi edə bilməyə bilərsən. Və bu hallar təkrarlana da bilər və bu təkrarlanırsa əgər, sənin qrafikin təmiz alt üst olacaq və bütün əməyin boşa çıxacaq. Dərslər səndən daimi internet əlaqənin olmasını istəməsin. İnterneti bilirsən, hər an kəsilə bilər. Və bu dəqiqəsən bu videonu izləyərkən də internetin kəsilə bilər. Və əgər dərsin ortasında internet əlaqən dayandısa, pozulan təkcə dərsin olmayacaq. Motivasiyan zədələnəcək, həvəsin azalacaq, əsəblərin korlanacaq və 4.
günün geri kalan saatlerini depresyada da geçirebilirsin. İllər əvvəl mən də Skype üzərindən dərslər keçirdim və tələbələrimlə belə halları təkrar-təkrar dəfələrlə yaşamışam. Sən də yaşamamı istəmirəm. Dərsləri üzürlü səbəbə görə ötürdünsə, öyrəndiklərin yaddan çıxmasın. Dərs proqramlarının 99%-nin əsas problemi öyrədilən şeylərin bir müddət sonra unudulmasıdır. İnsan yaddaşının bütün işləmə prinsipləri tam şəkildə nəzərə alınaraq hazırlanmış dərs proqramlarında belə bir problem yaşamırsan, çünki adamlar hər şeyi nəzərə alırlar da. Sənin beynin necə işləyirsə, proqram da ona uyğun hazırlanıb. Yəni, istəsən də istəməsən də, düzgün hazırlanmış proqramla öyrəndiyin şeylər bir ömürlük yaddaşıva yazılır. Dərsləri üzülü səbəbə görə ötürdünsə və ya fasilə verdinsə, qayıtdığında qaldığın yerdən davam edə biləcəyindən əmin ol. Dərs təklif edənlər çox zaman konkret bir qrafik üzərindən işlədiklərindən, sən fasilə verib geri qayıtdığında sənə ya deyirlər ki, dərslərə yenidən başlayırıq. Sürpriz. Ya da deyirlər ki, bir qrup var. Bircə həftə səbirli ola bilsən, səni qoşar bura. Öyrənmək istədiyin şeyi ödənişsiz də öyrənə bilib bilməyəcəyini deyib araşdır. Yəni vəsaitini boşuna xərcləmə. Elə ödənişli dərslər var ki, onların sənə öyrətdiklərini internetdən pulsuz da tapa bilirsən. Sadəcə, həmişə bir link uzaqlığında olmur, yəni Google-da axtaran kimi çıxmır. Bəzən biraz dağa daşa vurmalı olursan özünü ki, o dərsi tapıb ortaya çıxara biləsən. Ödənişli dərs də, dediyim kimi, sənə eyni şeyləri öyrədir, sadəcə səni dağa daşa vurmur. Yəni əziyyətə salmır, əsəblərini korlamır, sən rahat olursan o dərsləri eləyərkən. Çünki heç nə axtarmalı olmursan, əlavə əziyyət çəkməli olmursan. Amma yenə də bax, bu şeylərə görə bəli, pul verməyə dəyər, ancaq yəni qarşılığında əldə etdiyin rahatlıq mı deyim, ekstra zaman mı deyim? Əgər o zamanı rahatlığa əldə etmək üçün bu pulu ödəməyə dəyər deyirsənsə, o zaman go on, yəni o dərsi əldə et. Amma sonda deyəcəksən ki, yox, pulum cibimdə qalsın, biraz yüngüvari əziyyət çəkəcəm, biraz özümü dağa-dərəyə vuracam, onu tapacam da. Təbii ki, özüm pulum cibimdə qalsın, zaten asan günlər yaşamırıq. Müşibi gör, axtır, öyrən. Dərsə qoşulmazdan öncə mütləq sınaq dərs tələb et. Beləliklə, sənə lazım olan dərsin məhz o dərs olub-olmadığından əmin olacaqsan. O müəllim nə qədər də möhtəşəm olsa, haqqındakı bütün rəylər müsbət də olsa, Facebook səhifəsinə girdin, review bölməsində bütün rəylərin 5 ulduz olduğunu da görsən. Yəni, sənə qədər bütün tələbələr öyrənmiş belə olsa qəşəng, yenə də sınaq dərsə ala bir şeydir. Çünki alacağın dərs sənə təkcə informativ baxımdan deyil, psixoloji baxımdan da uyğun olmalıdır. Ola bilsin ki, o sözünü etdiyimiz və bizə məlum olmayan müəllimin danışıq tərzi sənə xoşuna gəlmədi. Əsas tonunu sevmədin, ya ola bizim materialların hazırlanma stilini sevmədin, dərsin gedişatını bəyənmədin və bu kimi faktorlarla dərslərə ödəniş etməzdən öncə tanış olsan, əl olar. Beynimiz belə işləyir, ediləcək bir şey yoxdur. Həll edə bildiyimiz şeyləri eləyirik, eləyə bilməyəndə də ayaq uyduruq. Bu qədər. Siyahımız hazırdır. İndi gəsənlə bərabər bu siyahıya bir də baxaq. Dərs almazdan öncə bu sualın cavabını konkretləşdir. Mənim bu onlayn dərslərdən gözləntim, əldə etmək istədiyim nəticə nədir? Çalış tam zaman və məkan sərbəstliyi verən bir dərs seçəsən. Dərslər səndən daimi internet əlaqənin olmasını istəməsin. Dərsləri üzürlü səbəbə görə ötürdünsə, öyrəndiklərin yaddan çıxmasın. Dərsləri üzürlü səbəbə görə ötürdünsə və ya fasilə verdinsə, qayıtdığında qaldığın yerdən davam edə biləcəyindən əmin ol. Öyrənmək istədiyin şeyi ödənişsiz də öyrənə bilib bilməyəcəyini deyib araşdır. Yəni vəsaitini boşuna xərcləmə. Dərsə qoşulmazdan öncə mütləq sınaq dərs tələb et. Beləliklə, sənə lazım olan dərsin məhz o dərs olub-olmadığından əmin olacaqsan. Daha bir videonun sonuna gəldik dostum. Məni sona qədər diqqətlə dinlədiyin üçün sənə təşəkkür edirəm. Əgər məqsədin ingilis dilini ana dilin kimi səli istifadə etməyi öyrənmək, dərslərini tam zaman məkan sərbəstliyində və daimi internet əlaqəsindən asılı olmadan etməkdirsə, öyrəndiklərini ömürlük yaddaşına yazmaq və bütün bunları kurs qiymətlərindən 3 dəfə ucuz qiymətə etmək istəyirsənsə, elə indi bu videonun açıqlama bölməsindən saytıma daxil olub qeydiyyatdan keç. Başlayaq. Bu videoda sənlə sağollaşıram. Növbəti videoda sənin qulaqlarında, mənim səsimdə və bizim obyektimizdə. Görüşənə dək, diqqət elə özünə.